İnanmıram emin belə bir şeyləsin. Biz elmanın qapısını duya bilmərik. Başa düş, biz onlardan, ailəsindən uzaq gəzməliyik. Özünü böyük qardaş sayırsan ha? Tüpürün belə qardaşlığa ki, bir qram böyülüyü yoxdur. O emindən uzaq gəzirsən. Bir də ondan görüşmürsən. Nə vaxt deyəcəydin mənə? Toyumuza bir gün qalmış, hə? Artıq mən sənin haqqında heç nə bilmək istəmirəm. Sən tək deyilsən. Atan yoxsa, mən varım. Ata Ocağı, 6 may, saat 22-də, Xəzərdə.